Rusya tecrid olunuptu. Maliye imkanları sıfırdı. Narazılıqlar ölkə daxili artı. Putin məğlub olmadan bu savaş dayanası deyil. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının birinci müavini Polkovnik İsa Sadıqov deyib. Polkovnik hazırda dünyanın bütün öndə gələn dövlətlərinin Ukraynaya hər tərəfli dəstək verdiyini bildirib. Çünki Putin təkcə Ukraynaya deyil, bütün dünyaya təhlükədir deyə İsa Sadıqov əlavə edib. Burada isə, belə deyək ki, podyom da şeydir, qalxmadı da əhalinin sırasında. Bütün dünya Ukraynanın yanındadır. Maliyyə yardımı, silah yardımı və belə dünyanın aparıcı devletleri başta Amerika'dır, İngiltere'dir, Türkiye'dir və nəhayət Avropa Birliği, NATO hamısı Ukraynanın yanındadır. Siz necə fikirləşirsiniz? Belə halda Ukrayna bu savaşta məğlub ola bilər mi? Olmaz, mümkün deyil. O qələbə, hətta yenə deyirəm, Zelenskini öldürsələr də, hətta deyək ki, Kiyevi ələ keçirsələr də, bu savaş bitəsi deyil, onu bilin. Bu savaş Ukrayna xalqının qələbəsinə qədər davam edəcək. Nəyə görə? Ona görə ki, burada artıq ancaq Ukrayna deyil, dünyaya bir təhlükə olan Putin rejimidir. Ona görə dünyanın əsas məqsədi Putin rejimidir. Putin Rusiyasıdır. O məğlub olmadan bu savaş dayanası deyil, onu biləsiniz.